Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Həftə komandası yenə də ən mühüm hadisələrin şərhi ilə qarşınızdadır və bu dəfəki proqramda Prezident İlham Əliyevin Azərbaycan televiziyasına müsahibəsində yer alan mühüm məqamların şərhi, o cümlədən Ermənistanın davam edən pozucu oyunları və Rusiya sülhməramlarının bu oyunlarda növbəti rolu. Bu barədə fikir mübadiləsi aparacağıq. Gözünüz bizdə olsun. Hər vaxtınız xeyir olsun. Orada yerindədir. Uşaqlar. Hazırıqsa başlayaq.